İstanbul olmaq istəyir. Amma o 20 də həm söhbət oldular və cəmaat dağıldı. Amma bax, hər göz qabağında hələ də insanlar alıb aparır şeyini yapır. Xanım gəlib bizə güvənir, bizə səs verir. İnşallah xanıma. Xanıma inşallah Allah bir səs verəcək hamımız. Ürəyimizdən gedən nə sabah gedən. Onun o xeyir dua edir. Allah bizə gəlmək üçün. Onun vaxtında torpaq payımızı haqqında fikir. Görsən bax, biz yoxuz o torpaq mən gedirəm. Çalışacağam ki, bizim həmin o torpaqlarımızdan ala, bu cəmatın arasında görüşdürürsünüz. Ne tür bu torpaqlarımızdan? Qalır olur, bilinmir kim paydır. Hərəm sizi dedilər, burada da dedilər. Bizim pay torpaqlarımız bilmir qardır. Amma adımıza şey, nalıb yazın, nə mən nə edin. Şey qardaşınız gəlir. Qarabadın, qarabadın. Geçdi, buyur xanım, xaşın. Verilməz, o imzalar, yığılan imzalar ora tullansın. O tullansın, yenə də rafaya çıxacaq oradan. 20-də rafanın səhəti görən olur. Az qabıl onu biabır eləyirlər. Biz hara gedir biabır eləyirlər. Az qabılda, rəncivərdə, qubalda, hamısında, kətlərin hamısında. Niyə nə bilir 20-də? 20-də sənin dörddə bu cəmatın çoxsu sənin dörddə görüb görməyibdir. Bəs sizə düşmüşsünüz qap-qapı, yekə adamsınız, yekə... Rafanın sırfasının artığını sizin yəyə yeməlisiniz. Onu da yersen 3 gün 5 gün. Ne deyir? Deyir halk seçsin. Kimi seçir onu da seçilsin. Yanır olur. Permen dün size dedim. Biz sudan örgü yanır olur. Hüzurumuzda ya, vadovoz maşını çağırır. Toyumuzda vadovoz maşını çağırır. 45 yıl bundan qaba su çəkilir bu kəndə. 300 ev var idi onda. Kətli 300 ev var. Kəsəbədir, kətli mi? Kardeş qurbanım sizə. Bizə gay, indi 1000 dənə ev var mağanda. 3-4 dəfə tələbat artır. 45 ildir. Her şey öz cimrimizin sayını edilir. Bu adamların bir boyun dindirin hafı sudan bana yok. Öz yani cimrimizin burayı. Su desin. Kimin su gelir lan şalaba dillen o da ila olsun. Hürmetli prezident Allah canı sağsın. Prezidentin meyli millete karşılık. Prezident gedir cemaatin talpanın içerisine gidip cemaatle görüşür öpüşür. Prezident yakışır prezidentdir. O su idaresinin müdürü var az kabulda ha o zaman oğlan. Ben dünen de hemen o söz dedim. O bilet alıp gelip oturup o suyun üstünde. Bileti de pınla verirler. Bu 15 yılda ben sizin seçtiğiniz deputat geldi.